Bismillahirrahmanirrahim. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı, Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, ashabların üzerine olsun. Uca Allah'a bu meclisi feyli bereket eylesin. Cavid kardeşimizi, valideynlerini, her iki tarafı tebrik eylem. Uca Allah'a onlara güzel nesiller nesip eylesin. Allah Teala bu mecliste en hayırlı meclis eylesin. O mecliste ki Allah'ın adı çekilir. Peygamberimiz sallallahu aleyhi ve sellem'in adı çekilir. Güzel kelamlar okunur. O mecliste hayır var, bereket var. Kardeşimizin toy merasında iştirak edirik. İstediğim bir nece kelimeler deyip Rabbimize hamd olsun. İlk önce böyle bir mecliste her zaman yada salmalıyım. Uca Allah Teala ordumuzu korusun. Vətənimizi koruyarken, vətənimizi işğaldan azad edərken şehitlerimiz var. Allah şehitlerimize gən rəhmət eylesin. Qəbirlərini nurlu eylesin. Məqamlarını uca eylesin. Uca Allah Teala bu gözəl vətənimizi korusun. Həmd olsun Rəbbimizə. Əmin amanlıq içərisində yaşayırıq. Uca Allah bu gözəl vətənimizi qorusun, düşmənlərimizin hilələrindən, fitnələrindən, fəsadlarından. Ölkəmizə qarşı fitnə fəsad quranları Allah Teala öz hilələrində həlak eyləsin. Əminəmanlığımız, müstəqilliyimiz daim olsun. Evlilik, əlbəttə ki, ilk öncə valideynlərin gözünü nurlu etmək, valideynləri sevindirmək üçün en güzel emellerden birisidir. Ona göre de bir genç evlenirse o birinci derecede bilsin ki valideynlerini hoşbak edip valideynlerini hoşbak ettiği için bu Allah Teala'nın en sevdiği emeldir. Bir insanın valideyninin sevilmesi. Bakın Allah Teala Kur'an-ı Kerim'de buyurur: وَقَدَا رَبُّكَ أَلَّا تَعْبُدُوا إِلَّا اِيَّا وَبِالْوَالِدَيْنِ اِحْسَانًا. Rabbiniz buyurdu ki ona ibadet edin ve valideynine yakışılık edin. Valideynine güzel davranın. Ona göre de bir nefer, bir oğlu valideyninden soruşur. Deyir ki, ey valideynim, ey atam, ey anam. Allah Teala buyurur ki, ben valideynime karşı yakışı davranmalıyım. Allah Teala buyurur ki, hatta uf belə demə. Yani valideyn senden bir şey isteyende uf belə demək olmaz, etmirəm, vaxtım yoxdur. Deyir ki, o zaman senden birisi gözəl söz soruşuram. Ey atam, mənimlə sənin gülümsəmən arasında nə fərq var? Mən də səni görəndə sevinirəm, gülümsəyirəm. Sən də məni görəndə sevinirsən. Atası çox gözəl cavab verir. Deyir ki, əntə təbtəsimu indəmə təkun səidən. Sən o zaman gülürsən ki, xoşbəxt olanda, mən isə o zaman gülürəm ki, səni xoşbəxt görəndə aramızdakı fərq deyib budur deyib. Və sonra anasından soruşur, evladlarından ən çox kimi sevirsən? Baxın, ana nə gözəl cavab verir. Anaların heç zaman haqqını ödəyə bilmərik. Ananın cavabına baxın. Deyir ki, evladlarından hansını çox sevirsən? Deyir ki, içərilərindən xəstə olanı şəfa tapana qədər, səfərdə olanı qayıdana qədər, balacanı böyüyənə qədər və hamısını sevirəm mən bu dünyadan köçənə qədər. Ananın cavabına bax. Belə bir cavabı evlad verə bilər, heç zaman verə bilməz. Ona görə altta nədir Quran-ı Kerimdə? Bizlər üçün nə öyrədir? Hətta Allah Teala bizlərə valideynlər üçün duanı da öyrədir. Deyir ki, deyir, ey Rəbbim, valideynlərim məni boya başa çatdırdığı üçün sən də onlara rəhm eylə. Baxın peyğəmbərlərin duasına. Allah Teala bizlərə buyurur: "Rabbena firli ve li valideyye." Ey Rəbbim, məni və valideynimi bağışla. Və sonra "Rabbirhamhuma."
Ey Rabbim onlar rahmeyle. Keme Rabbe yani sagira. Necə ki o məni balaca vaxtı, balaca vaxtdan yetişdirdi. Ona görə heç zaman biz valideynlərimizin haqqını ödəyə bilmərik. Bəzən soruşurlar ki, bir insan, bir gənc, mən valideynimə nə zamana qədər yaxşılıq eləməliyəm? Bəzən elə başa düşürlər ki, valideyn dünyadan köçdü, sənin yaxşılığın bitdi, yox. Hətta valideyn bu həyatda olmasa belə, sən yenə valideynə yaxşılıq eləməlisən. Nədir yaxşılıq? Onun üçün bağışlanma diləmək, onun yerinə bir kasıba əl tutmaq. Deyir ki, yaxşı, bəs mənim valideynimə yaxşılığım nə zaman bitir? Deyirsən, özün dünyadan köçəndə, ora qədər davam edir. Çünki artıq dünyadan köçəndə heç bir şey edə bilməyəcəksin. Həmçinin gözəl bir ayə var Quran-ı Kərimdə. Allah təala buyurur və möminlər belə dua etsinlər. Rabbənə həblənə min əzvacinə və zürriyyətinə qurrat a'yuni. Ey Rəbbim, bizim həyat yoldaşlarımızı və evladlarımızı, nəslimizi gözümüzün nuru ilə. Allah təala Quran-ı Kərimdə bizlərə öyrətdiyi duadır. Gözümüzün nuru ilə. Yəni, gözəl olsun, əxlaqlı olsun. Ona görə də valideynlər hər zaman evladları üçün dua etməlidir. Nəyə görə? Çünki buyurur Peyğəmbərimiz s.ə.v. üç dua vardır ki, geri çevrilməz. Nədir o dua? Valideynin evlad üçün etdiyi dua. Həsənli Basrədən soruşurlar, nə deməkdir gözünün nurlu olması? Deyir ki, gözün nurlu olması dünyadadır, ahirətdədir. Deyir ki, dünyada. Nə deməkdir? Allahım, həyat yoldaşlarımızı, evladlarımızı gözümüzün nuru elə. Deyir ki, o deməkdir gözümüzün nuru elə. Yəni, Allahım, hər zaman evladlarımı sənə itaət edən görür. Bu da sənin duana bağlıdır. Yəni, hər zaman ibadətləri, bu evladların ibadət üzərində olsun. Gözün nurlu olmağı məhz budur. Sadəcə dünya neməti deyil. Hər zaman dua. Valideynlər dua, evladlar da valideynlərə dua etməlidir. Valideynlərin haqqı heç zaman bitməz. Ona görə bir gənc evlənirsə, o valideynləri sevindirir. Bu, ən böyük ibadətdir. Ona görə buyurur alimlərimiz ki, əgər bir evladın evlənməyə imkanı var, valideynləri onu evləndirmək istəyir, amma bu evliliyi gecikdirir, yox hələ filan işim düzəlsin, kariyeram, nə bilim, hələ filan miniyim olsun, evim belə olsun. Evliliyi səbəbsiz yerə gecikdirir. O deyir, hər gün valideynin üzünə al olun. Hər gün valideynin üzünə al olun. Onun görə, əgər bir valideyn evladını evləndirmək istəyirsə və buna imkanı da varsa, evlad evlənməlidir. Yoxsa hər gün valideynin üzünə ağ olur və valideynin üzünə ağ olmaq nədir? Ən böyük pis günahlardan birisidir. Ona görə dinimiz çox gözəl dindir. Dinimiz elə bir əzəmətli dindir ki, bəziləri dinimizi yanlış başa düşürlər və ya bəziləri bunu düzgün təbliğ eləməyiblər. Dinimiz deyəndə ancaq elə zənn edirlər ki, insan məsciddə oturmalıdır, ancaq dini xadim olmalıdır, molla olmalıdır, yox. Dinimiz çox rahatdır. Altı nə deyir? Mənə ibadət elə, mənə şərik qoşma, valideynlərə yaxşı davran, evladlarını gözəl tərbiyə elə, öz xalqını sev, vətənini sev, işində ol, işlə, bu dünya nemətlərini qazan. Dinimiz demir ki, dünya nemətlərindən uzaq dur, ancaq məsciddə otur, yox, hər hər öz işi var. Namazı hər kəs qılmalıdır. Namaz elə bir ibadətdir ki, heç kimsədən Allahdan keçmir. Zəkat imkanı yoxdur, vermirsən. Həccə getmək imkanı yoxdur, getmirsən. Oruç tutmaq, xəstəsən və ya yaşlısan, tuta bilmirsən, tutmursan. Amma namaz sənədir, insan oturan yerdə qılsın, uzanan yerdə qılsın. Və Peyğəmbərimiz olsam nə deyir? Namaz mənim gözümün nurudur. Peyğəmbərimiz olsan bir sıxıntı baş verəndə, üzüləndə, qəmkələrə boğulanda Peyğəmbərimiz də insandır, sıxılırdı, daralırdı, əshabələri şəhid olur, kasıbçılır, birisi gəlir yardım istəyir. Nə deyərdi? Ey Bilal, qalx, qalx, namaza çağır, namazla rahatlıq tapar.
Namaz rahatlığındır. Namazda Rəbbinə dua edirsən, Allah'ın kul arasında en yakın mesafe namazdır. Subhanallah. Ona göre de namaz nedir? Her bir insan kılmalıdır. Allah dərgahına namazsız getirmek olmaz. İnsan düşün ki, bir nəfər hesablayıb 60 il ömrü var. Yani bir insan 60 il yaşayır. Deyir ki, hesabladım. Həddi bulun vaxtı, universitetdə təhsil aldığım vaxt, ondan sonra ailə qurdum, nə bilim, kitab oxumağa vaxt, ailəm. 60 ili hesabladım 5 namazı, bilirsiniz nə qədər tutur 60 ildə? 5 namaz, 6 ay. Yəni 60 il yaşayan insan 6 ay Rəbbinə vaxt ayıra bilmir, 6 ay cəmi. 6 ay çoxdur, yəni Rəbbin üçün vaxt ayırmaq, namaz qılmaq. 6 ay, 60 ildə namazını qıl, ibadətini elə. Subhanallah. Bu dinimizin neydi? Dirəyidir. Həmçinin baxın, hər zaman Rəbbinə dua edir. Hər zaman Rəbbindən bir şey istər. Allah da sevir ki, qulu boş durmasın, bir şeylər istəsin. Dünya, ahirət. Allah da sevir ki, qulu hər zaman ondan bir şey istəsin. Nəyə görə? Çünki İnsan Allah'tan isteyəndə ona acizliyini etiraf edir. Allah'tan o kəsə qəzəblənər ki, Allah'tan istəmir. Çünki biz hər zaman nədir? Rəbbimizə möhtacıq. Qəlbən dua ilə hər zaman evladların üçün, evladlar nədir? Valideynlər üçün. Dinimizin bizlərə nədir? Buyurduğu bu gözəlliklərdir. Həmçinin mömin heç zaman kədərli olmaz, üzülməz. Sənin uca Rəbbin var. Rəbbinə bağlan, o hər şey qadirdir, bir şey ol deyən olar. Bəzən dua edirik, nə deyirik duamızda? Qəlbimizdən nə keçir? Ola da bilər, olmaya da bilər. Allah bu duanı qəbul etməz. Dua edərkən yəqinliyi ilə istər. Baxın, deyir ki, Yusuf ə.səlam nə demişdi qardaşlarına? Fələ təbbəiz, kədərlənmə. Həmçinin Şüeyb ə.səlam nə demişdi? Fələ təxaf, qorxma. Muhammed sallallahu aleyhi ve sellem ne demişti Hazreti Ebu Bekir'e? Lən təhzən, kədərlənmə. Yani heç zaman demək ki, mən xoşbaxt olmaram, Allah mənim dualarımı qəbul etməz. Xeyr, əksinə, hər zaman ümidli olmaq lazımdır. Çünki Allah da sevir ki, qulun eynəsin, ümidli olsun. Bir şeyləri Allah'tan hər zaman istəsin. Dinimizin gözəlliyi də elə məhz budur. Subhanallah. Dinimiz demir ki, Allah'a dua etmə. Baxın, Qur'an-ı Kerim'in inceliği. Allah Teala buyuruyor Qur'an-ı Kerim'de وَنُوحًا اِنَّا ذَا مِنْ قَبُلْ Nuh deyir, bize yalvardı, yakardı. فَسْتَجَبْنَا لَهُ Biz onun duasını kabul ettik. فَنَجَّيْنَاهُ وَأَهْلَهُ مِنَا الْكَرْمِ الْعَظِيمِ Onu ve onun ailesini, əzəmətli sıkıntıdan xilas ettik. Baxın, ne diyor Allah Teala? Peygamberleri misal çekir. Peygamber olmağına bakmayarak demir ki, mən peygamberim, ən uca məqamdayım, hər zaman Allah'a yalvarır. Baxın, nədir Eyyub aleyhisselam? وَاَيُّوبَ اِذْ نَادَى رَبَّهُ اَنِّي مَسَّنِيَ دُرْ وَاَنْتْ اَرْحَمُ الرَّاحِمِينَ Eyyub bir Rəbbinə belə yalvardı. Ey Rəbbim, mənə zərər toxunur. وَاَنْتْ اَرْحَمُ الرَّاحِمِينَ Sən rəhimlərin ən rəhimlisən. Altı nedir? Dərhal onun neyin edir? Cevab verdi. Zekeriya aleyhisselam, اِذْ نَادَى رَبَّهُ Rəbbinə belə yalvardı, Rabbilə təzərni fərdən, ey Rəbbim, məni tək qoyma, kimsəsiz qoyma, yəni evlatsız qoyma, və əntə xeyrul varisi, varislərin ən xeyrlisənsən, Allah nədir, Zəkəriyyə evlat verdim, deyir. Ona görə hər bir insanın ehtiyacı var Allah Taalaya və hər zaman ehtiyacı var. Ona görə mömin nədir, dilindən düşünməli deyil. Səhər axşam Rəbbinə dua elə bir şeylər Allahdan istə və heç zaman ümitsiz olma. Allah da Qur'an-ı Kerim'de ümitsiz olmağı qadağan edir. وَلَا تَيْأَسْ وَلَا تَيْأَسْ مِنْ رَوْحِ اللّٰهِ Allah'ın rahmetinden ümidinizi üzməyin. Allah'ın rahmetinden ümidiniz üzənlər zalimlardır, fasiklərdir, kafirlərdir. Allah da her şeye qadirdir. Ol deyər olar. فَاِذَا قَضَى اَمْرًا Allah da bir şey istəyəndə sadece ol deyir. Olar. Onu her zaman Allah'tan istər. Evladların salih olması üçün, evladların gözəl olması üçün. Həmçinin evladlar da valideynlərinə dua etməlidir. İbn Ömər bir nəfər Kəbədə görür. Xorasandan anasını gətirir.
bəzən dəvə üzərində, bəzən çiynində daşıyıb və Kəbəni tavaf elətdirir. Abla ibn Ömər görür, deyirdi, mən anamın görəsən haqqını ödədimmi? Deyir ki, nəyi ki ananın haqqı? Sən ana bətnində olanda ananın bir sancısının haqqını ödəməlisin. Bir sancısının haqqını ödəyə bilməlidir. Hər zaman insan valideynin qədrini bilməlidir. Valideynə dua etməlidir. Soruşurlar alimlərdən ki, ən gözəl evlad kimdir? O evlad ki, hər beş namazında valideynlərinə dua edir. Allahın valideynlərini bağışla, valideynlərinin ömrünü uzun eylə, həyatdadılarsa, dünyadan köçüblərsə bağışla, rəhm eylə. O zaman bəlkə valideynlərin cüzi bir şeyləri haqqını ödəyə bilərsən. Ona görə o yerdə ki, valideynlərə hörmət yoxdursa, o yerdə xeyir bərəkət olmaz. Bəzən insan şikayət edir, ruzumda problem var, ailəmdə problem var. Deməli, valideynlərə qarşı ya sərtsən, ya valideynlərin xidmətində doğru düz durmursan, ya valideynlərini sevindirmirsən. O zaman ona görə nədir? Ruzi, insanda ruzi olmaz, bərəkət olmaz. Ruzi olar, bərəkət olmaz. Zamanımızda valideynlərin üzünə alınmaq artır. Valideynin zəng edir, telefonu bağlayır. Valideyni zəngirir, valideyni yalan danışır. Niyə? Dostları ilə boş vaxt keçirir. Valideyn deyir ki, evladı evə tez gəlsin, saat 3-də evə gəlir. Və sonra deyir ki, huzurdə bərəkət yox, ailəmdə bərəkət yox. Çünki valideynləri səndən narahatdır və ya səndən narazıdır. Onun ki, bir insan valideyni xoşbəxt etməsə, valideyni sevindirməsə, heç zaman nədir, rahatı tapa bilməz. Və gənclərin üzərində ən düşən nədir? Valideynlərə yaxşı davranmaq və həmçinin evladlarımızın tərbiyəsi önəmlidir. Evladlarımızı gözəl tərbiyə etməliyik, həm iman, həm axlaq, həm vətən sevgisi. Vətən sevgisi dinimizin əsasıdır. Bir insan necə vətənini sevmək? O vətəndə ki, sənin bizim əcdadımızın qəbirləri yerləşir. Əcdadımız bu torpağın altındadır. Ona görə alimlərdən birisindən soruşurlar, Əl-Əsma'idən. Deyir ki, mən bir insanın etibarlı olduğunu hardan bilim, onunla ticarət edəcəm. Deyir ki, onun vətən sevgisinə bax. Vətənini sevirsə etibarlıdır. Vətənini sevmirsə, ondan heç zaman deyil, etibar gözləmə. Vətənini sevməyən insanı da olamam. Həmçinin belə meclislərdə dua etməliyik. Allah Allah xeyri bərəkətli eləsin. Həmçinin şəhidlərimizi Allah Allah qəni rəhmət eləsin. Şəhidi ən uca məqamdır. Şəhidi Allah Taala sevdiyi qullarına qismət edər. Və ayətdə xidəmin kumu şühədə sizlərdən deyir, şəhidləri seçər deyə Allah Taala. Yəni, elə bir bölgəmiz yoxdur ki, orada şəhid olmasın. Allah Taala şəhidlərimizə qəni rəhmət eyləsin. Onu bir buyurur Peyğəmbərimiz s.ə.v. Şəhidin bədəndən çıxan ilk damla qanla Allah onun bütün günahlarını bağışlayır. Soruşurlar, ya Rasulallah, nəyə görə şəhid qəbirdə əzab görməz, qəbir sorusal görməz? Deyir, ona kifayətdir, onun başının üstündə şığıldayan qılıclar, yəni o zaman qılınc, indi top tüfəng. Həmçinin Allah da nədir Quran-ı Kerimdə? Onları deyir, ölü zənn etməyin, onlar Allah dərgahında diridirlər. Deyirlər, ya Rasulallah, Allah dərgahında diri nə deməkdir? Deyir, onlar səhər axşam cənnətdə gəzirlər, cənnətə neymətlənirlər, hələ qiyamət qopmalıdır öncə. Budur, ancaq şəhidlərə verilən nədir? Dəyərdir. Şəhidlərə verilən üstünlüyüdür. Və ən böyük də şəhidliyi nədir? Əlbəttə, öz vətənini qorumaq, torpağını qorumaq, üstəlik o torpaqları azad eləmək düşməndən, yiğidlik göstərmək, hansı ki bizim şəhidlərimiz göstərdilər, Qarabağda azad etdilər torpaqlarımızı. Allah onları qəni rəhmət eyləsin. Peyğəmbərimiz olsam deyir ki, bir gün, bir gecə sərhədi qorumaq dünyada olan hər şeydən xeyirlidir. Bir gün, bir gecə. Hətta bir ay oruç tutmuş, bir ay dayanmadan ibadət etmiş kimi savab qazanmış. Hər zaman belə məqamlarda borcumuzdur ki, şəhidlərimiz yada sala, onlara dua eləyək. Ordumuza dua edək, vətənimizə dua edək. Heç zaman insan duaya gündür ibadət kimi baxmışdır. Nuh Aleyhisselam bir dua etmişdi. İnni məğlubun fantasib. Mən məğlub oldum, yardım eylə. Bir kəlimə.
Allah ne dedi? Semadan yağış indirdim. Ayağın altından bulaklar akıttım deyir. Her yeri suya kərk elədim. Bir duaya göre. Heç zaman duaya yüngül ibadet kimi bakma. Dua əzəbətli bir ibadet. Duaya göre Allah'ın her şeyi değişir. Kainatı değişir Allah'ın duaya göre. Bir kulu sen mi qəbdən ona dua edersen? Bakın Fudeyl ibn Niyaddan soruşurlar ki, senin oğlun niye belə salihlerdendir? Gənc ikən deyir, oğlun çok dəcəliydi. İpə safa yatmaz. Her zaman da belə dua edirdim deyir. Allah'ım, evladımı tərbiyə, islah etməkdə aciz kaldım. Sən mənim evladımı islah elə məni deyirdin. Allah da elə deyir, gözəl evlad etmişdi deyir. Hətta tarixdə onu haqqında yazırlar. Allah'ın deyir, ən gözəl vəli qullarından birisi, təqvalı şəxs. Duaya heç zaman yüngül ibadət kimi baxma. Dua müminin silahıdır. Dua acizliği, etirafdır. Balotar buyurur ki, eğer sizin duanız olmasaydı, Allah dərgahında ne değeriniz olardı? Buyurur Peygamberimiz s.a.v. Mən fütihələ bəbu dua, kime dua kapısı açılıbsa, ona bütün xeyri kapılar açılır. Ne demeyi dua kapısı açılma? Yani dilinden duanı düşürme. Yol gelirsen boş vaxtın, Allah'ın ruzunu bol eylə, xəstəmə şəfa ver, evladlarımı islah eylə, vətənimi qoru. Özün ne istiyorsan iste. Allah'ın en sevdiği ibadet. Ya Allah'ı zikreyle, ya dua eyle. Peygamberler de böyle vardı. Her zaman Allah'ın en yerler dua ederler. Biz de bu güzel mecliste dua edelim. Allah da kardeşimizin bu evliliğini xeyri bereketli eylesin. Valideynleri her iki tarafını tebrik edirəm. Allah da bu evliliği xeyri bereketli eylesin. Güzel evlatlar nesip eylesin. Valideynlerinin, nesillerinin, atalarının, babalarının gözlerinin nuru olsun. Öyle güzel evlatlar olsun ki, her zaman valideynlerinin başlıca etsinler. Əxlaqlarıyla, güzel tərbiyeleriyle, insanlığıyla, hem öz xalqına, hem cemiyetine, ailesine töhfə veren güzel nesiller yetişsin. Böyle güzel evlatlar nesip eylesin. Allah da subaylarımıza da evliliği nesip eylesin. Bakın, böyle məqamlarda dua etmeyin. Ne deyim? Ne zaman dua etmişsiniz Zekeriya Aleyhisselam? Ne zaman Meryem anamızı görende? Görende ki, hamiledir, evlat gözlüyü dinledi, o da Allah'a dua etti, evlat istedi. Yani bir nimeti görende, deyip bir insan evlenir, veya bir insan ev alır, veya bir insanın miniği var ve huzusu artır. Sen de dua eyle. Deyir ki, Allah'ın olmayanlara da kismet eyle. Bak, mümin budur. Tek öz için değil, herkes için dua eder. Yani bir nimeti görende dua etmeyi duaların kabulü için en büyük sebep. Birisi evlendi dedi ki Allah'ım subaylara da nesip eyle. Veya falan yakınına da nesip eyle. Birisine güzel nimet görendiğinde Rabbim bana da kismet eyle. Çünkü o an duaların kabul olduğu məqamdır. Bazen insanda pahalılık edilir. Niye falan kesin var mende yok. Allah'ın kaderidir, Allah'ın kismetidir. Allah'tan ister. Pahalılık eleme, hesed eleme. Biz de dua edelim. Allah da bu evliliği xeyri bərəkət eylesin. Allah da dünyasını dəyişən valideynlerimizin məkanını cənnət eylesin. Həyatda olan valideynlerimizin ömrünü uzun xeyri bərəkət eylesin. Allah da övladlarımızı salih kullarını eylesin. Övladı olmayanlara salih övladlar bəxş eylesin. Allah da ruhumuzu bol bərəkət eylesin. Sıxıntısı olan sıxıntısı aradan kaldırsın. Allah da bu gözəl vətənimizi qorusun. Əmnəmanlığımız, müstəqilimiz daim olsun. Ölkəmizə qarşı hilə quranları Allah da həlak eləsin. Allah da öz əzəmətli gücünü, qüdrətini göstərsin. Düşmənlərimiz və havalarlar üzərində. Allah da ordumuzu qorusun. Onlara hər zaman güc, qüvvət versin, sabit eləsin. Allah da qazilərimizi qorusun. Vətənimizi qoruyarkən və vətənimizi azad edərkən işğaldan şəhid olmaqda şəhadəti qəbul eləsin. Günahlarını əhv eylesin, dərgahında en uca məqamı yetiştirsin. Uca Allah da bizler her zaman xeyir işlerde müvaffaq eylesin. Amin.